2'den çok dart istifadeler var. Sahipte olan Moonman görünür. 1-3 vaziyette roundu kazandırabilecek mi komandasına? C2 buradadır ve icazə vermir. 2-0'a getirir hesabı belirlikle. Nice try komandası. Turret'in de yerinden haberdardılar diye. Düşünürüm. Özleyen bir Moonman var ki çok gecikti burada. Cool Dragon'dan da Fikus kill'i geldi. Wow. Maestro çok mükemmel oynuyor. Ve Graz da geriden gelerek de değiştirme mecburiyetinde kaldı. Sadece dahil oldu alacaklı oyuncular. C2'den gelen bir kill var. Pretender Jason düşürür. C2 üçüncü kill'ini alır sadece. C2'den dördüncü kill geldi. Graz son kill'i aldı. Çok yükselmiş. Kayıp bütün çok rahatıydı ama. Da. C2'den habersizdi. Hamısını kesmez. Hamısını kesmez. İcaza verdi. Bir kill aldı. Bu da Pretender 2. Pretender için. Ama üçüncüsü gelmedi. Show gösterdi. Pretender'dan. Biraz tech call. Hal-hazırda hesap 2-2'di. Vəziyyət 2-2'di daha doğrusu. Dextrion'dan gələn bir kill var. Gulyabani Dextrion düşürür. Çox həyəcanlı bir 1v1. Gulyabani. Yoxsa Caldrago. Bir fake drone. İstifadəsi var deyirdim ki. Gulyabani 4 kill'lə. Fake drone'la da imzasını atdı. Yerindən xəbərdardı. C2'dən gələn bir headshot var. Biz de indi buradan uzaqlaşmalıdır. Ama mən təbii ki cage'deki... Zaten caza vermir rəqibinin keçməsinə. 1v2 vəziyyətdə Gulyabani qalıb. Gulyabani 2 kill çıxardır. 1 No more. Moonman C2 killini aldı. 1v4'e getirir vəziyyəti Moonman. 1v3'e getirir ama çətin dərsində yenidə round. Vəziyyətdə Namazovun biz qaldığını görürük. Gənc yetənək roundu qazandıra biləcəkmi komandasına? Namazovdan bir headshot geldi. Namazov! Beləliklə və ultini aktivləşdirmiş Blatantla sadəcə canı 16'dır. Yeri də bəllidir hətta. Buradaki çıxara bilmədən düşür. Madrid'dan bir kill geldi. Madrid ikinci killini alır ama Ramkos'un icazə vermir. Ve ilk rəqibindən xəbərsizdi. Karabin düşürtdü rəqibini. Ramkos'dan da gələn bir kill var. Yaxın məsafədə bir rəqibi daha vardı. Ramkos onu da düşürtməyi bacarır. Teo geriden gələrək. Rolling killini aldı. 2v3'e getirdi vəziyyəti Fireland beləliklə. Da eyni zamanda Medusa yaxınlaşır rəqiblərini Medusa. Mövqe çok gözəldi. Təxmin etmirdilər onu. Ve Ninja... Full buy olduğu roundu kazan. Vatantan bir flash gelecek. Yakın mesafededir rəqibi. Xəbərsiz idi karabindən. Madrid tarafına alınan bir kill var. Madrid bir rəqibini daha düşürür. Madrid 2-2 çıxardı. Digər rəqibinin də canını xeyli azaldı. Madriş Meduzan da düşürtməyi bacarır. Madriş Ace alma. Ace'dən gələn bir açılış kili var. Gördü digər rəqibini də. Çox əsəbləşib burada niyəsə. Fireland oyuncuları Lovalov 2 kill çıxardır ardarda. Və Lovalov.